Amerika Birleşmiş Ştatları və Fransa məhz rəsmi İrəvanın əli ilə Cənubi Qafqaza ciddi və kobud müdaxilələrin heç bir nəticə vermədiyini görüncə, çünki atılan hər bir addımın Azərbaycan diplomatiyası tərəfindən uğurla bloklandığının şahidiyik, Qərb taktikanı dəyişməyə çalışır və bu dəfə Rusiyanı da öz arxasınca aparmağa cəhd göstərir. Yəni, əsas məqsəd Azərbaycana təsirləri daha da artırmaq və rəsmi Bakıya sülh sazişinin artıq razılaşdırılmış bəndləri üzrə sənədi imzalamaq, mübahisə doğuran digər məsələləri isə gələcəyə saxlamaq formulunu nəyin bahasına olursa olsun qəbul etdirməkdir. Görünən odur ki, Ermənistan və Qərb hələ də aprelin 5-də Brüsseldə baş tutan görüşdə razılaşdırılan proqram üzrə hərəkət edir. Gəlin görək, nədir bu proqram? Əlbəttə ki, Ermənistanı sülh danışıqlarından uzaqlaşdırmaq və Cənubi Qafqazda münasibətləri açıq qarşı durma müstəvisinə keçirməkdir. Amma paraleldə başnazir Nikol Paşinyandan sülh göyərçini obrazı yaratmaq və hər kəsi, ilk növbədə də beynəlxalq ictimaiyyəti, regionda sülh istəyən varsa, o da təkcə Ermənistandır nağılına inandırmaqdır. Eləməz ona görə də fikir verirsinizsə, Nikol yeri düşdü düşmədi. Faktiki bütün görüşlərdə, qatıldığı bütün qlobal tədbirlərdə sülhdən danışır. Ermənistanın sülhə hazır olduğunu bildirir. Lakin heç kim soruşmur ki, əgər Paşinyan sülh üçün çalışırsa, o zaman sülh dialoglarından niyə qaçır? Qondarma Artsax Respublikasının liderlərini İravanda niyə bəsləyir? Xankəndidə yaratdıqları qondarma dövlətin atributlarını niyə hələ də rəsmi internet saytlarını götürmür. Ən nəhayət, niyə Ermənistan konstitusiyasında Azərbaycana qarşı ərazi iddialarını özündə əks etdirən maddələri çıxarmır? Yəni, suallar çoxdur və bu suallara cavab tapmadan sülh müqaviləsinə imza atmaq nəinki mümkün deyil, absurddur. Bunu güya qoca Qərb yaxud Amerika Birləşmiş Ştatları bilmir, gözəl bilir. Və onlar onu da bilirlər ki, əgər sülh müqaviləsi məhz Azərbaycanın irəli sürdüyü şərtlər əsasında imzalanarsa, Cənubi Qafqaza uzun müddətli sülh və təhlükəsizlik mühiti gələcək. Regionda yenidən hərbi qarşı durma, müharibə, gərginlik yaratmaq cəhdləri olmayacaq. Ona görə də bugün bütün təzyiqlər Azərbaycana konkret Prezident İlham Əliyevədir ki, sülh sazişi Ermənistanına deyil, məhz Qərbin müəyyən etdiyi şərtlər əsasında imzalansın. Təzyiqlər isə bir neçə istiqamətdə özünü göstərir. Bura Azərbaycan əleyhinə bəyanatlar, qərar və qətnamələr qəbul etməkdən tutmuş dezinformasiyalara qədər, əsasən də hərbi hədələrə qədər hər şey daxildir. Yəni, bugün Amerika və Avropanın öz silahlarını Zəngəzura daşıması özlüyündə Azərbaycana yönəlmiş hədədir ki, sülh müqaviləsi məhz bizim, yəni Qərbin dediyi şərtlər əsasında imzalanmasa, bu silahlar işə düşə bilər. Deməli, məqsəd əlbəttə ki, sülh deyil. Əgər bütün biz bu faktorları bir, necə deyərlər, çərçiviyə salsaq, görərik ki, həm sürətli silahlanma, revanşizm meyilləri, Ermənistanın himayədarlarının bizə qarşı yenidən Qarabağ mövzusunu ortaya atılması, sülh müqaviləsinin gedişatında qeyri-adekvat və qeyri-səmimi münasibət, vaxt uzadma taktikası və digər məqamlar deməyə əsas verir ki, Ermənistan əslində sülh istəmir. Vaxt uzadmaq istəyir. Bu vaxtdan istifadə edərək hərbi potensial qurmaq istəyir xarici himayədarların dəstəyi ilə. Bəli, məqsəd sülh adı altında vaxt uzatmaqdır. Qərbin dişində deyəsən şirə qalıb axı. Qarabağın işğalı dövründə bizi ATƏT-in Minsk qrupunun nağılları ilə aldadıb vaxtı 30 il uzatmadılarmı? Bəli, 90-cı illərdə danışdığınız nağıllar keçirdi, cənablar, və biz həmin nağıllara 30 il qulaq astıq. Dözdük və gözlədik. Amma ona görə yox ki, biz sadəlövhük, nağıllara inanırıq. Xeyr, sadəcə bizə də zaman lazım idi. Özümüzə gəlmək, dövlət və xalq olaraq öz ayaqlarımız üstündə durmaq üçün. Və biz bu 30 ildə güclü bir Azərbaycan yaradıb Qarabağı işğaldan azad etdik. İndi niyə və nəyə gözləməliyik? Heç nəyə və heç kimi.
İndi də qalib dövlət və qalib xalq olaraq deyirik ki, gəlin sülh müqaviləsi imzalayaq. Özü də bütün tərəfləri qani edən, ədalətli prinsiplər əsasında.